izləyiciləri, bizim yenə də Gəncədən çəkilişlərimiz davam edir. Sizə qeyd etdiyim kimi, biz bugün 818 Gəncə batalyonunun 2 asenası ilə sizi tanış edəcəm. Bugün onları tanıyacaqsınız. Təbii ki, bizim Qarabağda can qoyan, döyüşən xanımları, qəhrəmanları tanıtmaq borcumuzdur. Yəni, biz sırf bu üzdən yola çıxdıq. Hal-hazırda sizə Sürəyyə xanımı və Yetər xanımı təqdim edəcəyik. Salam, xoş gördük. İlk öncə sizə öz minnətdarlığımı bildirirəm ki, mənə açıqlama verəcəksiniz bugün bizim tamaşaçılara, bizim izləyicilərə, astayımsal izləyicilərinə siz döyüş yolunuz haqqında danışacaqsınız. Belə deyək, müharibə illərində ilk öncə necə gəldiniz? Yəni, 818-ə necə qoşuldunuz Sürəyyə xanım? Birinci Sürəyyə xanımdan başlayaq. Necə xatırlayırsınız o günü, necə qoşuldunuz? 92-nin iyun ayı idi. Mayda Şuşa batalyonundaydı. Biraz məhkəm danışaq. İyun ayında idi. Gəldim rəhmətliyin yanına mehmanım. O məni qəbul elədi birinci rotaya. Medsestra kimi göndərdi. Üçüncü sal. Haralarda döyüşmüsünüz? Marquşavandı, üçüncü savxozdu. Xanımınız həyəcanlıdır, siz gəlin bura. Gəl. Döyüşçü yoldaşları, gəlin kömək eləyin. Ağdərənin özüdür, vaqamızdır, trombondur. Bu döyüşlərdə iştirak eləmişəm. Siz tibb bacısı kimi qoşulmuşdunuz döyüşlərə. Ən ağır döyüşünüz hansı idi? Ən ağır döyüşümüz Həsən Qayanın Hasan Qaya, Çaylı, Trambol, Göyçəbə. Döyüşlərin heç bir elə Hasan dolu hamısında. Ermənilərdən də örüqdür, bizdən də bir qurbanlar olubdur. İki vermişik. Allah can ölənlərimizə rəhmət eləsin. Rəhmətlik mehmanın sayəsində yəni, nəfər deyim, böyük sücəyətlərimiz olubdur. Yəni, adlan deyilən bir batalyon idi. Həqiqətən də, belə deyək, düşmənin hansı ki, adı gələndə zağ-zağ əsdiyi, belə deyək. Yetər xanım, siz neçənci ildə qoşuldunuz? Salam aleyküm, xoş gəlibsiz. Siz, yaxşı ki, siz varsınız, bizlə maraqlanırsınız. Hər şeyimizə bizlə şahidsiz. Sizə çox minnətdar borcumuzdur. Allah sizə ömür versin. Bəli, bizim bu döyüşçülər çox can qurublar, çox qururlu olublar. Həməşə başları üstündə olublar. Hər cəsarətlərində göstəriblər. Bu bizim briqadamız belə yaranıb ki, mən özüm istitit türkəm. Yarı almanım, yarım türk millətim. Mən gəlmişim Gəncədə yaşamışam. Mən rəhmətlik Mehman Ələkbərovun dəstəsinə belə qoşulmuşam ki, mən tekstilində ərici işləyirdim. Oradan könüllü bizə aparıblar. Mən də könüllü getmişəm, vayinqamat çıxırmam. Neçə yaşınız var idi? 19 yaşım var idi. Həm texnikumda oxuyurdum, kollecdə, həm qaşqın idim. Həmin də ki, bax, belə müharibəyə getdim, könüllüyünə. Allah qəni rəhmət eləsin, Mehman Ələkbərov, ona başa yerəm. Çox gözəl komandiriydi, çox qoçaq komandiriydi. Hətta bizim hər kəsimizə can yandırırdı. Qoymurdu ki, bir dənə özümüz tək qalaq. Yaxşı oğlanlarımızı biz orada itirmişik. Güclü döyüşlərimiz gedibdi. Üzü itkimiz də olub, yaralanımız da olub. Tip bacısı olmuşam, bəli, mən də orada. Çoxlu bizim saninstrukturalarımız var idi. Hətta mənim yadımdadır ki, dünənki çəkilişdə idiniz. Sizlər barədə deyirdilər ki, tip bacıları tək tip bacısı kimi fəaliyyət göstərmirdilər. Xeyr. Bir çiynində avtomat. Həmi razvetçik idi, kəşfiyyat qrupuya gedirdik. Razvetkalara hamıyla baravar gedirdik. Bizdə qadınlar bilinmirdi. Qadın, kişi hamımız bir yerdə idik. Biz rəhmətlik Mehman Ələkbərovun başına yığışıb getmişik. Mən şəxs öz gəncəllərim adımla deyirəm. İlk briqadanı yaradan könüllü dəstəyimiz olan Mehman Ələkbərov olur. Biz heç kimin üzünə baxıb getməmişik. Biz briqadamız, hamımız, biz gəncəli cəmatı, gəncəli veteranlarımız Mehmanın dalınca getmişik. Heç dalımıza da baxmamışıq ki, bizi bu qədər güllə topçuda gözləyir. Nərminə Abbasqulyeva sizi bağrına basır, öpür, sizin qazi rəfiqənizdir, səhv etmirəmsə, yəni bir yerdə vuruşmuşsunuz. Və yazıb ki, Pərvin xanım, bax, mən bu xanımları deyirdim, axır ki, tapdın, çox sevindim, bütün döyüşçüləri salamlayıram, qızlar,
başda var olun. Sağ olun, sağ olun. Sağ olun. Çayçı, Marağa, Hasan Qaya, Göytəpə, Trambol. Hamısında döyüşçülərimizlə bir girmişik, bir də çıxmış. İtkinlərimiz var. Bir də izazə versəydiniz, mən bu Yetər xanım haqqında özü gəy yadından çıxdı, yanarçı qeyd eləmədi. Bu 92-ci il iyulun 29-unda o araba əməliyyatı zamanı, yəni şəxsən özü də iştirak edib həmin döyüşdə. Həmin döyüşdə də Yetər xanım yaralanmışdı. Yəni şükür Allah, həmin döyüşdə şəhidlərimiz olmadı. Bir Əhməd yaralandı orada. 8 nəfər yaralımız olubdu. Yəni 8 nəfər yaralanmanın qarşısında da o 184 dediyimiz arabot dəstəsini yerlə yetkən elədi. Yəni, önəndə dedim ki, oradan cəmi 3 nəfər qaça bilmişdi. 3 nəfər qaça. Onlar da uzun müddət 2008-ə qədər gizlətmişdilər bu söhbəti. 2008-də bu efirə çıxandan sonra bunların deyilər, Ermənistan devləti daha 3 gün özlərinə trar elan edilmiş. Qaqanın familiyası. Razin familiyası. Biz... Dəmirov, Razim. Bizdə malış var idi. Qaqanı. 14 yaşında bizə kömək edir. 14 yaşında. 14 yaşında, 14 yaşında. Dünəş canlı bağlantı ilə qoşulmuşdu bizə. Razim Dəmirov haqqında danışmaq istəsək, o bizlə bərabər tintinə, yəni 14 yaşı olmaq, 15 yaşı martda bizdə batalyonda qeyd olunurdu. Əlinin özündə. Yetər xanım, necə xatırlayırsınız siz bir dənə o yaralanma anınızı danışın bizə. Çox maraqlıdır bizim üçün. Çaylı idi elə mən yaralı. Yox, yox. Həsən Qaya. Həsən Qaya, Həsən Qaya. Araba gələndə yaralı. Tip bacısı idim, doktorlarımız. Hayf ki, mənim o doktorum yoxdur, Axtancıl doktoru var, hazırda 3 nömrəli də işləyir. Evində ondan da müsahibə götürəcəyik. Yaxşı doktoru idi. Güclü güllələr keçir, xanım inanmazsın. Mən güllə səsi ilk dəfə eşidirdim. Düzü, mənim atam özü Türk milləti olub, hərbiçi olubdu. Mən onu o vaxtı vətənimdə görmüşəm hər şeyi. No, qorxmamışam heç nə. Bu, həmən bu canaplar çördü ki, yetər, güllə dəyər, yetər, qaç. Elə o çördüm, inanırsınız, veşmisok əlimdə, silah əlimdə. Uşaqlar yaranıb, yürərək, bir də baxdım xanım, bir də baxdım ki, uçuram. Getdim üçün. Bir də gördüm ki, kolun üstündəyəm, çınarların üstündə nətər, sniper mənim tutursa. Qolumu biri yox, saç da uzun, kolların içində. Uşaqlar ağlayırlar ki, yetər, getdi. No, incəvara keçməyin, Allah razı olsun, Allah bu mənim... Biz hamımız çox istəyirdik, yetər hamımız. İnanmazsınız ki, meyrimi çıxartdılar, no, şükür Allahım, bugünlərki böyük günü bunlar mənə qan da verdilər, can da verdilər, dəstəyim də oldular, hər zaman da mənim dəstəyimdir. Mən həyatda həməşə arzulurum ki, mənim bu qəhrəman qardaşlarım, can qardaşlarım, mənim ölkəmdə, vətənimdə buradır. Mən gəndə deyim ki, mən yarı Alman millətiyəm, yarı Türk. Mənim əsəb-əsəm İstanbuldadırlar. Çağırırlar ki, gedim ora, mən onların qarşısına çıxmıram. Mən vətənimi qoyub gedə bilmərəm. Mən burada can vermişəm. Can vermişəm. Mən baş ayıram bizim prezidentimizə, bizim vic prezidentimizə, böyük vəlisə adamlara hamıya sağ can versin, uzun ömür versin. Hətta bizim başçımız da gəldi gəncə, təzə başçımız da Allah ona da ömür versin. Niyazi Bayramov çox gözəl insandı. Bizim amma gəncəmiz... Niyazi Bayramovdan bəziləri onu küsü etdi ki, bizə diqqət ayırmır. Yəni, qazilər... Mən sözümü deyirəm, xanım. Ona görə ki, mən Gəncədə yaşıram, mən Gəncəmi gözəl tanıyıram, mən Gəncəni sevirəm. Harada nə olursa, Allah üstünüzlərindən olsun. Yəni, xanım, belər mi? Sürəyə xanım, yaşayış necədir indi? Yəni, belə deyim, müharibə sizin şəxsi həyatınıza təsir etmədi, ümumiyyətlə, hər iki xanıma. Ümumiyyətlə, xanımlara bu sualı verirəm. Təsir etmədi. Məsəl üçün, elə xanımlarımız var ki, həqiqətən də onlar danışanda deyirlər ki, bizə çox təsir etdi. Yəni, məsəl üçün, çox adamlar bizi qəbul eləsələr də qəhrəman kimi çoxlar deyirdi ki, yaxşı qız gedib döyüşməzdi. Suala toxundunuz. Bəli. Bax, bu barədə olmaz. Xanım, biz ilə söhbətlərimiz şəxsi. Elə şeylərin başına da nəfər demiş, ip salmış. Mən yaralandan sonra 3 ay hospitalda yatdım. Getdi mənə Xaçmaz apardılar, samolyotla apardılar. 3 ay orada yatdım, mən briqadam dağıldım. Təlimatla mən yenə getdim, sərəncəmdən yenə gəldilər ki, gedirəm vuruşmağa, dedim gedirəm. Mənim Xaçmaz uşaqlarımız da vardı, hətta da bilirsiniz. Bizim briqadada, sonra mən yenə bunlarla çıxdım, getdim. Yenə də həmin batalyona, Gəncə. Həmin batalyon, Gəncə batalyon arası var, müdavət olub, dağıldım. Hə, ondan sonra başqa? Başqa batalyona. 708-də orada təlimatla getdi. Bəli, bölündülər.
təlimatla yenə getdim, yaralı. Mən yenə getdim, yenə vuruşa. Bir dənə də yaralar, yenə güllələrdi, yenə yaralandım. Abrasını yenə qayıtdım. Yenə də mən öz gəncələr, gəncə bağlarımı taxdım, gəncə briqadarımı taxdım. İndi deyir ki, xanım, o vaxtdan bu vaxta bu müharibə bizim beynimizdən çıxmıyor. Hətta hazır iki dənə nəvəm var. Biri ikidə oxuyor, biri sıfırda. Hətta mən yenə də uşaqlarımı göründə, bu bayiliklarımı göründə qucaqlayıb ağlaşıram. Mən uşaqlarım, yəni, çəkdim. Belə deyim, siz müharibə bitdikdən sonra, artıq təxris olunduqdan sonra ailə qurdunuz? Yox, mən müharibə vaxtı qurdum. Müharibədən sonra. Neçə evladınız var? Mən bir qızım var. Göz mən özüm gəlir. Ağdama milli qəhrəmanı gəlinəyəm. Elmar Ecilovun ikinci gəlinəyəm xanımı. Onlarla düzdür, onlarda hər şeyim var mı? Mən onlara heç nə də istifadə eləmirəm, eləmirəm. Mən özümə eləyirəm hər şeyimə. Allah mənim qaynatama qəni rəhmət eləsin. Mənim yoldaşım rəhmətə gedibdir. Torpaqları dinc olsun. Uşaqlarım mən həmişə üstündəyim. Mənim qaynatam bir dəqiqə Fəxri Xiyabandadır. Mən tez-tez ziyarətinə gedirəm, yəni görüşürəm. Hal-hazırda onların da sizlə... Yəni adından, qəhrəmanlığından istifadə etmişsiniz olaraq? Yox, mən öz adımdan. Bax, mən bir mesici türk kimi, bir Alman qızı kimi, bir Azərbaycanın gözəl xanımı kimi, gözəl döyüşçüsü kimi. Mən ancaq mən bu uşaqlarımla istifadə edirəm ki, kim kimlərsə sağ olsun, hər dəqiqə mənim dəstəyimə gəlirlər. Hətta bizim müharibə bir vaxtı olanda hassa vəzifələrdə dedilər ki, qadın müharibədə olmaz. Bizə, belə deyim, dəstə, bizə də həqiqədə təqqir elədilər. Ancaq mən yaranandan ordu girmişəm, öndər prinsiyyətimizin əmrindən də çıxmışıq yana. Sürəyə xanım, siz şəxs həyatınız barədə nə deyə bilərsiniz? Ailə, uşaq? Mən müharibəyə gedəndə mənim iki uşağım var. Bir qız, bir oğlan. Qızımın 8 yaşı var idi, oğlumun 3 yaşı var. Mən onları, nə bilim, Allah cəmi ölənlərimizə rəhmət eləsin. Anamın himayəsinə verdim. Ondan da çıxdım, getdim. İndi nədir? İndi durum necədir? İndi şükür Allaha. Sağ olsun prezidentimiz. Yox, nəvələr incidir, incitmir. Onsuz olmaz ki. Nəvə ola incitmir. Bu bir yalan olan. Nəvə ola incitmir. Bu bir yalan olan. Bu müharibələrinizdən danışırsınız nəvələrinizə. Mən bizim, hər gün danışıram. Biz hər gündə otururuz. Hər dəqiqə. Gündəlik bizim görüşümüz var. Otururuq, söhbət edirik. Nə bilim, dərdləşirik. Geri gələndə vuruşuruq, söhüşürük. Günümüz budur bizim. Yəni, mən bunlar... Darxırsınız o illər üçün. Bu gündə. Bu gün üçün. Bu gündə əgər əmr verilsə, biz hazırıq. Yaşımıza, başımıza baxmayaraq, yenə mən vətənim üçün hazırıq. Deməli qızım, Gəncə batalyonun adı gələndə, üzr istəyirəm, ermənilər qazanları qaynaya-qaynaya qoyub qaçırdılar. Allah Yetər xanım dedi, mehmana rəhmət eləsin. Üzümə keçəndə çox həm savadlı idi, tarix müəllimi olmuşdu, çox qoçaq idi. Dünən mən danışdım, bir epizodda deyim sizə, Malik Şaban döyüşündə Ənvərin önündə qalırdı. Elyazov Əli var idi, Allah rəhmət eləsin. Allah qəni-qəni bütün ölənlərə rəhmət eləsin. Mənə görsətdilər ki, Malik Şabanda bir göy ev var idi ki, orada ermənilərin ştabı var. Topa baxdım, snaryatlar durur, topçu da yox idi. Getdim, birinci səfər idi, topu şeylədim, birinci güllə fermiyə getdi. İkinci ermənilər bəlkə də görəcək, bilsinlər, mən Valiko, Çorun istirəla Gəncə batalyonu. Həmən öyü ikincidə vurdum, darmadağın elədim. Yəni bizim çox belə, bütün uşaqlarımız belə, hamısı belə. Allah mehmana qəni-qəni rəhmət eləsin. Allah rəhmət eləsin. O istəməzdi ki, bizim Yefər kimi, Suraya kimi, Mahir kimi, bizi kimi oğlanların bir dənəsinin ayağına güllə dəyisin. O qədər qəhrəm. Ondan deməklə qutarmaq mümkündür. Həm savadlı idi, vətənpərvər idi. Tarix müəllimi idi. Tarix müəllimi gözəl adam idi. Gözəl insan idi. Biz, Allah rəhmət eləsin, onun qabağında baş əyirik. Bir də ki, mən Yetər xanım, Suraya xanım, Yeganə xanım, biz bunların, biz bacımız, canımız, ürəyimiz, bilirsiniz nətəri? Yetər xanım yaralananda da biz hətta gözlərimiz doldu, ağladıq ki, yəni biz o qədər çox istəyirdik, mehribançılıq var idi. Biz fəxr edirik, bizim qadınlarımız... Onu yaradan komandimiz Mehman Ələkbərov olur. Bəli. Bütün uşağı bir-birinə istədən, bir-birinə özünə qayğıkeş olan adam Mehman Ələkbərov eləyibdir bunun hamısını. Mehman Ələkbərov kimi, hələ mən komandir vallaha görməmişəm. Mehman Ələkbərov. Yəni, o yaralanmağına baxmayaraq, qalın başsız qoyub çıxmadı. Marquşavanda onun əyağından
Askol. Bir güllə bir askoldaydı. Askoluydu, bir askoldan sonra bir dənə güllə dəydi. Yəni şalvarını belə dırdı, sarıdı, bağladı da yarasını. İnan Allah'a Ermənin evində, Ermənin evində təzə bir şalvar tapdım. Yəni pakokan içində geyinilməmiş. O şalvarı o adam geyinmədi ki, mən bıdırıqla gəzərəm, o təzə şalvarı əynimə geyinmərəm. Axıra kimi döyüşmüşdür. Axıra kimi də döyüş idarə elədi. Şükür Allah. Uşaqlardan hətta yaxşı çıxandı. Az içki verdi. Üçüncü savxoda yaralanmışdı çiynindən. Yenə ona baxmayaraq düşdü PMP-nin dalıyla. Bəli. Nə bilim, heç doğru düzgün bilmirəm. İndi o insanlardan yoxdur xanım, o can qalmayıb, o ürək qalmayıb. Yetər xanım, Sıraya xanım, siz yəni vuruşduğunuz zaman necə ki gənc idiniz, bunlar da gənc idi. Bəli. Bax, bu əskərlərdən hansını çox sizi incidirdi? Yəni, nə mənada? Məsəl üçün, yaralanırdı, imkan vermirdi sarmağa ya və yaxud da nəsə, bax, belə tibbi baxımdan hansısı? Biz hamısını nazlanırıq. Ona görə ki, müharibə elə şeydir ki, xanım, acı yoxdur, incimək yoxdur. Biz ora girəndə bilirik ki, bizi incidə də bilərdilər, kəsə də bilərdilər, tikə də bilərdilər. Hamısı biz üçün qardaş olur. Biz bir-birimizi, o bacarmırdı, mən gedirdim. Dedim, onu mağa ver, sən yola vermirsən, qoy, mən bunu sarıyım. Uzadırdım ayağımdan basırdı ki, sarıqlayırdım ki, lir bu səsimiz çıxmasın. Bizcə bizim metin sıralarımızın adı çıxmasın. Bəli, canavar idilər hamısı. Adam yəni idilər. Metin sıraların ən belə bir vahimə gətirən bir epizodlarını danışım. Yəni, yetər də yeganə, düzdür, Suray xanım da döyüşə girirdi. Anda Pozisiyalara gedib yatırdı bunlar. Bu kişi. Qoymurdu təkkə. Təkkirmaqdan boğazımı cırılırdı ki, bu dəqiqə güllə dəyəcək. İnan Allah, burada yaralının birini sarıyır, birdən eşidirdi ki, bir 150 metr qıraqda o bir şey yaralanır. 60 kiloluq sulfa Əyilmək deyilən şey yoxdur. Bir çiynində pasunka, o metinski pasunka, bir çiynində avtomat. İnanırsınız Allah'a əyilmədən o məsafəni qatır. Bunlar idmanla məsul. İndi güllənin səsinə. Bax, bayaqları məmləti Yeganə xanımdan görüşdüm. Bəli, danışdı. Yəni, Yeganə xanımın qəhrəmanlığından, yetəfəndir. Yəni, ümumiyyətlə bizdə olan xanımların hər birindən dənə-dənə günlərlə danışsan, saatlarla danışsan, adamın rəyi boşalmaz. Yeganənin bir dənə o mərdliyi, qorxmamazlığı, yəni yaralı dalınca qaçandan namərd gülləsi bunun olmasından dəydi. Namərd gülləsi bunun olmasından dəydi, qırdı olmasını daha doğrusu. İndi şükür Allah, bir gün səhər salamatdır. Balalarını böyütdü, nəvələri şükürlər olsun. Sahib onu. İndi Allah hamısına can sağlığı versin. Yəni bu xanımların, yəni bu bacılarımızın qabağında, hamısının qarşısında biz baş əyməyə qadiriyik, baş əyləsi qazilərdir. O qədər mehriban idilər. Yəni bizim belə pis çıxmasın, indi cavanlıqdır da, istər-istəməz, məsələn, öz aramızda biraz kobuz zarafatlar zad olurdu. Anda bizdə batalyonda qadınların yanında o zarafatlar olmur. Bizə qadın baxmırlar, hamımız kişi. Minnətdaram sizə. Çox sağ olun. Çox sağ olun ki, mənim sözümü salmadınız. Yəni, bilirəm ki, siz belə deyim, mediyaya çox açıq insanlar deyilsiniz. Hətta dəfələrlə olub müraciət eləmişəm, hiss edirəm ki, sıxılırsınız, nə inəmişik deyirsiniz. Amma yenə də var olun. Minnətdaram ki, mənim xahişimi yerə salmadınız və düşünürəm ki, yəni, belə deyim, mənim yaşıdlarımın içərisində gəlib ilk sizdən müsahibə alan, yəni mən oldum. Bununla fəxr edirəm. Həqiqətən də bu mənim üçün böyük fəxrdir ki, mən bir vaxtlar yəni sizlərə televiziyada baxırdım, sizləri əl çatmaz hesab edirdim və bugün həqiqətən də o qədər xoşbəxt. Mən dünən ümumiyyətlə elə bilirdim ki, mən nağıllar aləmindəyəm, ya yuxudayam ki, mən gəlmişəm, əfsanəvi Gəncə batalyonunun həmin o qəhrəmanlarının içərisindəyəm. Çox sağ olun. Yenə də minnətdarlığımı bildirirəm sizə. Çox sağ olun. Əziz izləyicilər. Sağ olun, xanım. Gələk bir an oturasam, bütün yəni əvvəlindən axırına, oradan-buradan danışanda nəsə biraz. Mən bir dəfə o həmin əməliyyatda bir jurnalist qadın müsahibə verir. Özünüzü təqdim edin, Zeynəb xanım. Qalib İbrahimoğlu. Buyurun. Siz də yəni 818-də. Bəli, bəli, xidmətdə olmuşuq. Ermənilərə qarşı döyüşlərdə iştirak eləmişik.
ərazi bütövlüyümüzə onlar baskın etdiyinə görə biz müdadiləyə qalmışıq. Biz bunlarla döyüşməyin yeganə səbəbi nə olub? Onlar bizim ərazimizə baskın eləyiblər. Biz hər hansı bir dövlətin ərazi üstündə döyüşə getməmişik, nə də onlardan torpaq istəmişik. Əzəli Azərbaycan torpaqları onlar yiyələnmişdi, bu təbiidir. Sadəcə olaraq onların təkrar Azərbaycan torpağına hücum etməyinin nəticəsində onlar o cavabı aldılar. Biz daha doğrusu o cavabı onlardan o şəkildə istəmirdik. Biz qan tökülməyin əleyhinə idik, daim olmuşuq. Çünki bu gün dünya dövlətlərində sivilizasiyadan danışırlar. O sivilizasiya ki, bu gün Azərbaycanda o sivilizasiya formalaşıbdır. Və formalaşmanın nəticəsində biz o qırğınları istədiyimiz an törədə bilərik. Çünki biz mərd xalqıq, dünya bizlə uzalıb. Nizami Gəncəvin bir misrasından istəyirəm, siz yad eləyəm ki, biləsiniz. Deyir, Nizami Gəncəvi Gəncədə ucalan zaman dünya xəritəyə alınmamışdı. Nə Amerikada, nə İngiltərədə, nə Fransada adi qəsəbə də salınmamışdı. Çünki bu mədəniyyətin hamısı bizdən gedib o dünyaya. İndi siz Məhsədi Gəncəvidən oxusanız, Nizami Gəncəvidən oxusanız, görərsiniz ki, Azərbaycanın kişi, mərd qadınları nə cür döyüşkən olub, nə cür ərazi bütövlüyümüzün üstündə. O cümlətən də biz də Gəncə ərazi batalyonu döyüşlərə qatılmışıq. Hətta biz Naxçıvan döyüşlərində də iştirak eləmişəm mən. 92-ci ildə ümummilli liderin çağırışında sədərək döyüşlərində də xidmətimiz olub. Yəni bizim təcavüz hansı ərazidən olursa olsun, Gəncə batalyonu orada olub, Gəncə döyüşçüləri orada olub. Bunu hamı sübut eləyər. İndi siz bizim... neçənci ildə qoşuldunuz batalyona? Mən 1988-ci ildə Azərbaycan dövlətinə qarşı edilmiş haqsızlığa qarşı o vaxt ki, qanundan müvafiq olaraq ya olmayaraq Azərbaycanın torpaqlarının işğalında və o cümlətin 100 min Azərbaycan vətəndaşımızı Ermənistan ərazisində qovulmasına biganə qalan Qərbi Azərbaycan. Qərbi Azərbaycan qəbul eləyir. İndi bu gün Qərbi döydü, ağarı, ancaq Qərbdir. Faktiki olaraq 1988-ci ildə Azərbaycanlılarımızı Dədə Baba yurtlarından qovuldu. Bu gün o SSR-i deyilən bir qurum var idi. Onlar heç bir müdafiə xarakteri, bir addım atmadılar. Çünki ona görə ki, onların marağı o dövlətdə Azərbaycana qarşı edilən düşünülmüş şəkildə idi maraq. Çox təəssüf hissi ilə bir məsələni qeyd eləmək istəyirəm ki, bu günləri həmən mövcud vəziyyətdir. Gənə bizdə birliyimiz yoxdur, gənə bir-birimizə biganəliklə yanaşırıq. İndi bu gün cənab prezidentimiz, onun xanımı, Azərbaycan ərazi bütövlüyümüzün, indi hər hal hamı bizə deyir Qarabağ məsələsi nə oldu, Qarabağ döyüşü nəticəsi nədir. Mən tam əminliklə deyirəm ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Qarabağla bari mütəmadi çalışır. O cümlədən bütün səyahətlərində, bütün dövlət gəzintilərində Mehriban xanım Əliyevanın bir çıxışlarına baxın. Bütün dünyaya tökülüb Qarabağı tanıtmaq, Qarabağ işğal olunub, ərazimiz təcili surətdə boşalmalıdır. Bu yolda mən uğurlar arzu edirəm dövlətimizə. Dövlətimiz bu gün mövcuddur. İstənilən hal Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsində, işğalçılardan azad edilməsində biz daim hazırıq. Bunu yəqin biləcək. Sübutlarımız da var, döyüşkən qabiliyyətlərimiz də var. Biz istəmirdik qan tökülə. Ərazimizə hücum elədilər, deyən onların qanı töküldü. İstənilən an cənab prezidentin çağırışına biz hazırıq. Gənə həmən hərəkət döyüşə bilərik. Yəni bu yaşda gedərsiniz. Hər an hazırıq. İndi müraciət eləsəniz Vayankamatda aprel döyüşlərində şəxsən mənim adım birinci idi orada. İştirak etməkdən ötəri getməkdən. Var olasınız. Biz həmişə varıq, həmişə də dövlətimizin istənilən an çağırışında döyüşməyə hazırıq. Canımız həmişə ərazi bütövlüyündə qurban etməkdən ötəri vətən sağ olsun deyib getməyə biz hazırıq. Çox sağ olun. Təşəkkür edirəm. Minnətdarıq. Sağ olun. Siz də sağ olun, əziyyət çəkib gəlirsiniz. Sağ olun.